Beynəlxalq konfrans Azərbaycan Milli Elmlər Akademiyası və Nestanattin Tuusatla Şamaxı Astrofizika Rəsədxanasının təşkilatçılığı ilə keçirilir. Konfransda dünyanın bir sıra ölkələri, o cümlədən Almaniya, Rusiya, Gürcüstan, Ukrayna, Hindistan, İran, Türkiyə və Tacikistandan 60-a yaxın nüfuzlu elm adamı iştirak edir. Noyabrın 6-sında də da davam edəcək konfransda Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti akademik Akif Haciyev Rəsulxanovun yaranma tarixi və kəss tinkişaf yolları haqqında ətraflı danışıb. O qeyd etdi ki, son illərdə Prezident İlham Əliyevin diqqəti sayəsində bu elmi quruğunun maddi-texniki bazası möhkəmlənib və elmi işçilərin sosial şərait daha da yaxşılaşib. Şəhər rayon icra hakimətinin baş səsi vağay bildirib ki, Rəsadxana nəinki Azərbaycan elçidir, dünya iminə böyük töhfələr verib, mühüm uğurlara imza atıb. O qeyd edib ki, dövlət başçısının imzaladığı sərəncamlara uyğun olaraq Rəsadxananın yenidən qurulması məqsədi ilə ümumilikdə 8 milyon manat vəsait ayrılıb. Prezident İlham Əliyev təmir bərpa və yenidən qurma işlərlə tanış olmaq üçün 3 üç dəfə Rəsadxanada olub. Tədbirdə həmçinin Azərbaycanda elmə qoyulan sərmayə və bu sahədə çalışanlara diqqətlə danışılıb. Sonda Rəsadxana barədə film nümayiş olunub.